Bəli, aşağı ətraflarda dəri problemləri çox genişdir. Bunlardan önəmlisi qızıl yel xəstəliyidir. Yəni, xalq dilində insanlar arasında qızıl yel kimi tanınır bu xəstəlik. Əsasən, baldırda ağrılı, qızartılı və şişmə ilə özünü göstərən bir xəstəlikdir. İnfeksiyoz bir xəstəlikdir. Bir mikrobial, yəni bakterial tərəfindən, əksərən bakteriyalar tərəfindən törədilən bir xəstəlikdir. Təbii ki, bu xəstəliyin müalicəsi vardır. Yəni, müalicəsi vardır. Lakin bəzi xəstələrdə bu təkrarlayan xroniki xarakteri daşıyır. Xüsusən immun sistemi zəif olanlarda və immuniteti müəyyən səbəblərdə müəyyən xəstəliklər ucubatından immuniteti çökmüş insanlarda bu biraz xronikləşə bilər və təkrarlaya bilər. Lakin buna baxmayaraq, əgər düzgün profilaktika aparılarsa, dermatolog tərəfindən müvafiq deməli, həm yerli, həm daxilə verilən deməli, müalicələr aparılarsa, bu xəstəlikdən uzun müddət qurtulmaq mümkündür. Yəni, bu xəstəliyi törədən başqa dəri problemləri də ola bilər ki, yəni ikincili, həmin dəri problemini ikincili olaraq deməli, qızıl yel yaranır. Təbii ki, belə olan halda əgər birincili problem tamamilə aradan qaldırılarsa, qızıl yeldən bir yolu qurtulmaq da mümkündür. Ona görə qızıl yel müalicə olunmur ifadəsi yanlışdır. Yəni, belə bir iddiada olmaq qeyri-peşəkarlıq sayılardır. Tərəfimizdən bu xəstəliyin müalicəsi vardır və bu xəstəliyi biz uğurla öz mərkəzimizdə aparırıq.